Videonu izləyən hər kəsdən videonu bəyənib paylaşmağı xahiş edirik. Salam əziz izləyicilər, bugünkü videomuz Azərbaycan neftini neçə illərdir öz atasının malı kimi yeyib dağdan Rövinəq Abdullayev haqqında olacaq. Xatırladım ki, Rövinəq Abdullayev haqqında yayılan videolar, yazılan məqalələr şikayət olunub silinir. Hətta əldə etdiyimiz məlumata görə Sokar rəhbərliyi bunun üçün xüsusi maliyyə vəsaiti ayırıb. Rövinəq Abdullayev xüsusən də Sokarda olan rüşvətxorluq haqqında yayılan videolar şikayət olunaraq YouTube kanallarından silinir. Bugünkü videoda qısa olaraq jurnalist araşdırmacı Əfqan Sadıqov Rövinəq Abdullayevin öz başlanları haqqında qısa video çıxış edəcək. İzləyib, bəyənib, paylaşmayı unutmayın. Salam dəyərli izləyicilər. Biz Sokar haqqında danışacağımız tənqidi video çıxışın 5-ci hissəsinə gəlib çatdıq. Sokarı quldur yuvasına çevirənlər 5-ci hissə. İlk öncə onu deyim ki, deməli, mən Facebook səhifəsindən və YouTube kanalımızdan Azel TV-nin çıxırdım canlı yayıma və bu verilişi Facebook sosial şəbəkə və YouTube kanalı üzərindən aparırdım bu canlı yayımı. İki material, yəni 2 gün öncə, 3 gün öncə başladım Azel TV-nin saytına da yerləşdirməyə. Bu haqqında Vaqif Əliyevin oğlunun özünün 27 milyon dollar İsveçrədə bloklanmasını və digər ikinci video materialdan sonra dünən bizim Azel TV bağlanıb. Yəni ki, mən serverlə danışdım. Deyir Əfqan, güclü hücumlar var serverə qarşı. Hələ ki bağlanıb, biz çalışırıq, onu bərpa edək. Biz eşitmişdik, biz hər yerdən eşitdik ki, Azərbaycanda ən çox hakerlər saxlayan, ən çox pul paylayan Sokardır. Kimlərə də nə qədər aylıq verir, hansı kimə ayda 12 min verir, 500 manat verir, 1000 manat verir, ona qədər bilirik, söz yox. Biz xalqın yanında olan insanları özümüzə doğma, qardaş, dost bilirik, həmkar bilirik, söz yox. Amma olsun, xalqın büdcənin pulunu talamaqla, xarici ölkələrdə hansı ölkələrə pulsuz qaz verirlər, hansı ölkələrdə məktəb təmir etdirirlər, bu sizin ayrı rövünə qabdur ev, sən başlı olmaqla Sokar. Sizin dədənizin pulu deyil bu. Bu Azərbaycan dövlətinin, bu Azərbaycan xalqının puludur, haqqıdır. Ayrı rövünə qabdur, Vaqif Əliyev, sizin kimilər, dediyim kimi, bu Azərbaycanın büdcəsi, xalqın haqqı dədənizdən qalmıyor miras. İstədiyiniz kimi sağa sola dağdasınız. Demək ki, Vaqif Əliyevin, onu deyim ki, çox maraqlı faktardır deyəcəm. Vaqif Əliyevin və Balcıoğlunun şok səs yazısı gəldi. Belə bir video material gedib, səs yazısında Arif Qasımov, Sokarın allatdıb atdığı, Vaqif Əliyevin allatdığı, pulunu əlindən aldığı Arif Qasımov səs yazısını paylaşmışdı. Atam dedi ki, Orxan uşaqdır, Vaqif əmi ilə danışacağım. Belə bir fikir deyib. Dediyim kimi, qarşıda Sokarın hansı ölkələrdən nə ayırır, nə inir, Azərbaycan pulunu haraları dağıdır, nə? Onu da deyəcəm. Bu səs yazılarında hadisi ilə bağlı etiraflar özünə yer alır. Məlum olur ki, Vaqif Əliyev də ailəsi də baş verən dələcilik hadisəsindən nənc xəbərdar olublar. Hətta hadisənin iştirakçılarıdırlar. Təqdim edilən səs yazıları, onu deyim ki, məndə var, bizdədir. Onu paylaşacağım, o səs yazısında xüsusi atacağım, ayıracağım. Təqdim edilən səs yazılarına məlum olur ki, Vaqif Əliyev Balcıoğlunun əməllərindən əvvəlcədən xəbərdar olub. Lakin buna mane olmayıb. Zərər çəkənlərlə danışdığında Vaqif Əliyev etiraf edir ki, bir il əvvəl oxşar hadisə baş verib. Bir il əvvəl də o oxşar hadisə baş verib. Balcıoğlu kimlərisə aldadır və bundan xəbərdar olublar. Nizatın xalası Vaqif Əliyevin həyat yoldaşı. Bacısına zəng edərək deyib, ay bacı, sənin oğlun maşinlik edir, bunu da ya öldürəcəklər, ya da axırı türmədir. Üstündən bir il keçib bu adam dəyişməyir. İndi nə dərəcədə nə oynayırlar, nə inirlər, bu başqa, indi burada da qeyd edəcəm onu. Digər səs yazısında Nizat Qarayev özü etiraf edir ki, Ağsaqqal ölkədə yoxdur. Səs yazısına mən özüm dəfələrlə qulaq astım. Soruşanda ki, Ağsaqqal, yəni Vaqif Əliyev nəzərdə tutulur. Gələndə problemi həllini tapacaq. Yəni bu aylar əvvəl idi.
Danışanda Vaqif Əliyevin oğlu Orxan Əliyevin də adı çəkilir və Nicat Qarayev bildirir ki, Orxan ona mane olur pulları qaytarmağa. Orxan narazı qalır ki, niyə başqa adamları cəlb etmirsən bu prosesə? Mən atama dedim, atam qayıtdı ki, mənə cavab verdi ki, Orxan uşaqdır, mən onun böyüyü ilə danışacağım. Vaqif əmi indi ölkədə yoxdur, gəlsin danışıb həll edəcəm. Nicat Qarayev Azfen Birgə müəssisəsinin AZF 099 layihəsinin texnikası işləyib, onun xalası oğlu, Vaqif Əliyevin oğlu Orxanın səhmdarı olduğu Skynex Enterprises Limited xarici şirkətlərin Azərbaycanda fəaliyyət göstərən filialı vasitəsilə Asfen üçün işlər gördüyünü və xidmətlər göstərdiyini, həmin işlərə yatırılmış vəsaitdən 45 gündən sonra 20% gəlir əldə edildiyini, sərmayə yatırdığı halda işin yekununda 7% gəlir ödəyəcəyini vəd edərək ayrı-ayrı şəxslərdən adlar və məbləğlər burada qeyd edilib, amma mən onu vaxt itirməmək üçün adları hallandırmıram, çəkmirəm, küllü miqdarda pul alıb. Hazırda yalnız adları qeyd olunan şəxslərə qarşı etdiyi əmələ görə Nicat Qarayevə ittiham edilsə də, elan edilsə də, iş üzrə Eyvazov Raman Əlikram oğluna 478.283 manat, Eyvazov Əlikram Mirzəxan oğluna 122.317 manat, Qasımov Arif Məhərrəm oğluna 367.700 manat, Çıraqov İlqar Oçyan oğluna 125.520 manat, Nəsirov Ramil Eldəniz oğluna 200.000 manat, Musayev Sərxan Mətləb oğluna 1.929.500 manat maddi ziyan vuraraq dələcilik etdiyinə görə adları qeyd olunan şəxslər də iş üzrə zərər çəkmiş şəxslər qismində tanınıb. Amma məhkəmələr məmurlar barəsindəki ittihamları tanısalar da, ümumiyyətlə məhkəmələr hansısa bir ittiham tanısa da, zərər çəkmişi filan tanısa da, nəticədə sonucda nə olur heç nə? Elə hər şey körləyəndə Azərbaycan məhkəmələridir, hakimləridir, Ədliyyə Nazirliyidir. Deyəndə də Zəkinin ağzının xəbəri yoxdur. Aydındır. Bu, Azərbaycanda artıq yayılmış bir fikirdir. Prokurorluq nə elir, onu baş prokuror bilmir. Səhiyyə nə elir, onu Səhiyyə Naziri bilmir, filan filan. Bu heç. Artıq 26 ildir xalqın qulağı bu yorulub bu sözləri işləməkdən. Elə hər şey körləyən insanların məyus edən, ruhdan salan, ümidlərini qıran, arzularını puç edən də Azərbaycan məhkəmələri hakimləridir. Tanışlığa, sifarişə, şirinliyə, bizdə şirinlik var. 1 milyon dollar şirinlik verdi. Filan kəs vəzifə almaq istəyirdi, 10 milyon dollar şirinlik verdi. Demək ki, məhkəmələr tanışlar sifarişə, şirinliyə, əyrini düz-düzü əyri çıxarır filan bəs məkan. Halbuki o dəfələrlə dönə-dönə məhkəmə vizallarında yazılır ki, dövlət kişi edənsə, artıq bu bezmişik bu sözləri deməkdən. Dövlət kişi edən sarsıla bilər, bir günahkar cəzasız qalanda, günahsız cəzalananda. Amma nə deyək, Azərbaycanda tənqid edilən məmur vəzifə verilir, tənqid olunan insanlar filan filan. Qeyd olunan cinayət işi 22 iyul 2019-cu il tarixdə Əliyev Orxan Vaqif oğlunun şikayət ərizəsi əsasında başlansa da, qabaqdan gəlmişdiyə baxın, zərər çəkənlər bunun quramı olduğunu deyirlər. Maraqlı burasıdır ki, Nicat Qarayev tərəfindən xalası oğlu Orxan Əliyev onun şirkətinə hər hansı dələcilik hərəkətləri edilməyən, ərizəçi Orxan Əliyev vurulmuş ziyan barədə heç nə göstərməyən. Yalnız Nicat Qarayevin dələcilik əməlləri barəsində məlumat verib. Bundan da belə qənaətə gəlmək olur ki, Orxan Əliyev atası Vaqif Əliyev, Sokarın Xarici Sərmayələr İdarəsinin rəisi Dələduz Vaqif Əliyev qabaqcadan özlərini sığortalamaq, yəni qarantı almaq məqsədi ilə bu cür ərzi ilə müraciət ediblər. Ay sizi tilkilər! Talançılıq edin, vətəndaşlara qarşı dələduzluq, sonra da qabaqdan gəlmişlik edin. Deyirəm, sizinə abursuz, fırıldaqçadan varsızmışız. Aldadın, atın, xatası çıxanda da yüklən birinin üstünə. Belə fırıldaqlar banklarda da var. Bir nəfər şirkət açır, şirkət qurdu filan adı ilə milyonları götürdü. 7, 20 milyon, 10 milyon. Gedir 1-2 il, 3 il oturur həbsdə. Pulu da bəs qədər var idi. Bəs necə olur ki, kasıbın biri gedib bir telefon alanda, bir 100 manat bankdan kredit götürmək istəyəndə, 37 dənə buna zamin istəyirlər, 27 yerdən araç istəyirlər. Hələ pulun da 20% şapka. Siz ailəlikcə, tayfalıqca, qohum aqrabalıqla dələduz fırıldaqçıymışsınız. Ay Vaqif Əliyev. Vaqif Əliyev, sənin Orxan adlı oğlunun bloklanan 27 milyon dolları belə yollarla əldə edib. Şaban demişəm. Şabanın bir kinin mənfi xoşuma gəlir. Əziz Nesinin senarisi əsasında həmişə çəkilir. Tənqidi, cəmiyyət. Reallıq. Deyir, çox üzr istəyirəm, deyir, eşək oğlu eşək. Dələduz oğlu dələduz.
Mən heç nə, burada bir şey demirlər. Orxan Əliyev, səninlə işim yoxdur. Çünki sən mən səni tanımıram. Heç sən 27 yaşın var, məndən görə nə qədər kiçiksən. Amma sənin 27 milyon dollar bloklanır. Nə bilim 100 milyon dollar falan. Hər halda atan idarə rəisi olmasaydı, Sokarda xarici sərmayələr idarəsinin rəisi olmasaydı, sən 28 milyon dollar yox, bəlkə də hansısa idarədə bəlkə bir fəhləli elirdin. Hansısa bir tikintidə sən xalqın, vətəndaşların o kimdən artıqsan ki, yeri gələndə. İnsanların atası olmur, nə bilim, qohumu olmur, aqrəbəsi olmur. Sahibsiz insan, pulsuz insan nə olmalıdır ki? Belə də olmalıdır. Amma sənin arxanda atan durub, atan da ki, əhsən, büdcənin pulunu dağda-dağda sağa sola. Cəmaat, ərarvad, uşaq, baldız oğlu, nə bilim, bacanaq falan, hamısı dələcilik məşğuldurlar. Deyirəm ki, insanlar doğrudan da özlərini pula görə hər yola qoyurmuşlar. Dalıca nə deyirsəndir, nə bilim, nə qalırsən, nə eləsən, qəbuldur, tək ki, pul olsun. Vaqif Əliyev, sənin küllü, sənin Kulevi terminalında çıxardığın oyunlar, alçaqlıq desəm, insafsızlıq desəm, deyəcəksən, şərəf ləqət məsələsidir. Sən də məndən təzminat istəyəcəksən. Gözünüz doymur, azdır. Büdcəni taladınız, insanları aldatdınız, Arif Qasımov kimiləri alladı, pullarını əlinə aldınız. Bəs deyil, hələ şərəf və ləyaqət təzminatı istəyəcəksiniz. Masallı rayon icra hakimiyyətinin başçısı necə məndən 3 min mana təzminat istəyirdi, məhkəmə verdi. Ki, mənim 3 minlik şərəf və ləyaqət. 3 minlik. Heç kitayski şərəf və ləyaqət yazırları dostlar tanışdı. Nəsə, bu ayrı bir məsələdir. Onsuz da siz pula görə Vaqif Əliyev. Vətənə də xəyanət edirsiniz, dövlətə də, büdcəyə də, xalqa da və bu cür sənin tipdə adamlar çox təhlükəli olurlar. Demək, Kulevi terminalı dediyimiz bir yerə gəlim çatım. Oxtay Həmziyev 2007-2016-cı illərdə terminalda çalışıb. Öz danışdığına görə, demək, 2007-2010-cu illərdə terminalda supervisor yükləməyə nəzarət üzrə, 2012-2015-ci illərdə planlama və daşıma üzrə menedir işləyib. Kərim Qulyev Vaqif Əliyevin qara kassasıdır, deyir və doğrudan da bu belədir. Azərbaycandan gedən neft Kərim Qulyevin göstərişi ilə xariciyə ötürülürdü. Gələn gəmilər 15 min sənədli, 10 min sənədsiz olmaqla göstərilirdi. Gömrük və başqaları da pulla susdurulurdu. Ay səni xain, xalq vətən düşməni. Elə bil xalqın bunların köləsidir, nökəridir, əsridir. Büdcə də dədələrindən bunlara qalan vərəsəli mirasıdır. Başlıqda yazmışdım, Vaqif Əliyev, düdük, apar. Atdığın Arif Qasımovun pulunu qaytar. Olmaz belə. Sən büdcəni tala, onu elə, bunu elə, o əvvə gələndə belə spirt elə, sağdan, soldan elə, küçədə nə gəldi, zibil qablar zıqda eşələ qoyacaq. Elə olmaz axı. Bir dənə, bir material danışacağım. Demək ki, müsavat, hətta yeni müsavat qəzetində də bu getmişdi. Dövlət neft şirkətinin xaricdəki biznes imperiyasının gizliləri. Demək ki, Sokarın Gürcistandakı ən böyük imperiya qurduğu və investisiya layihəsi Kulevi terminalıdır. Amma rəsmi sənədlər terminalın Sokara aid olduğunu təsdiqləmir. Çox qəribədir. Kulevi terminalı Gürcistanda Sokarındır, amma sənədlərdə terminalda Sokarın adı təsdiqlənmir. Gürcistandakı şirkətlərin qeydiyyatına dair sənədlərlə tanış olarkən məlum oldu ki, Pot şəhərinin yaxınlığında yerləşən sözü gedən terminal əslində Qaradəniz terminalı MMC kimi qeydiyyatdan keçib. Bu cəmiyyətin yalnız bir paytısı var. Conservation Holding B.V. 2010-cu ildə olan məlumatı özündə əks etdirən rəsmi çıxarışda qeyd olunub ki, həmin bu Conservation Holding B.V. Hollandiya qeydiyyatından keçib. Rəsmi ünvanı belədir. Amsterdam Prince Bernhard Pleyen 210.97. Maraqlıdır ki, sənədlərdə MMC-nin baş direktoru və terminalın sahibi kimi Azərbaycan vətəndaşının adı göstərilib. Kərim Qulyev. Aşkar edilən fakta rəğmən, şu Kulevi terminalı 2008-ci ildən Sokar səltənətinə aid edilir. Terminalın Sokara verilməsi prosesə əməlli başlı səsgü yaradıb. Həmin dövrlərdə 2006-2007-ci illərdə Gürcistan mətbuatında yer alan məlumatlara görə Kulevi terminalı 2004-cü ildə Gürcistanda məşhur iş adamı Badri Patarkatsişviliyə məxsus olub. 2006-cı ildə o terminalı Sokara satıb. Gürcü mətbuatı yazır ki, hakimiyyət terminalın Sokara satılması üçün iş adamına təzbirlər göstərib. Son nəticədə Patarkatsişvili məcburiyyət qarşısında qalaraq terminaldan əlini üzməli olub. İş adamının özü də
2017-ci ildə 2007-ci ildə ki çıxarışların birində terminalı satmağa məcbur olduğunu dolayısı yolla işarələr idi. Bir il sonra 2008-ci ildə isə Pater Kaçeşvili dünyasını dəyişib. Çox qəribədir. Mən nəsə bu belə bir adət alınalım. Söz söhbət olan kimi iş adamları ilə hakimiyyət arasında mı, nə bilim vətəndaşla məmur arasında söhbət olanda, qalmaq olanda, onlardan iş adamı, nə bilim müstəqil insanlar falan dünyasını dəyişir. 5 ay, 3 ay, 1 ay, 1 ildən sonra. Qeyri-rəsmi məlumatlara görə Sokar Kulevi terminalına 500 milyon dollara qədər vəsait ayırıb. Sokarın bu ölkədəki yanacaq doldurma məntəqələrindən başqa şirkətin Gürcüstanda sahib olduğu daşınmaz əmlak aşağıdakı kimi sıralanır. Pot yaxınlığındakı Kulevi terminalı 31 regionda qaz paylayıcı şəbəkə, Tiflis, Qorqasali küçəsi 17-də mənzil 283 kvadrat, Tiflis 300 Araqviyali küçəsi 24 ünvanında bina və 4178 kvadratlıq torpaq sahəsi. Tiflis Kizixskaya 16 ünvanında bina və 3070 kvadrat torpaq sahəsi. Marneole 26 may adına küçədə 1713 kvadrat torpaq sahəsi. Marneole 26 may adına küçədə bina 505 kvadrat. Bu siyahı Gürcüstanın İqtisadiyyat Nazirliyinə göndərilən sorğu vasitəsilə əldə edilib. Demək ki, bu həmin materialda Tsxartishvili'nin müəmmalı payı Sokar Gürcüstan Futbol Federasiyasının rəsmi sponsorudur. Doğrudan da çox maraqlıdır. Azərbaycan xalqının büdcənin pulu Azərbaycana, bu xalqa xərclənmir, bu xalqa göstərilmir, verilmir, qətiyyən olmaz. Amma bu pullar Sokarın rəhbərliyin əlindən keçir, rəhbərliyi öz dağıdır, cibinə qoyur, özünə xərc edir və xarici ölkələrə. Yəni pulu küləyə sovururlar, tək xalqa pul verməsinlər. 200-300 manat maaş verirlər, amma olmaz. Demək, özümüzünkilər doğrudan da aclıqdan ölür, bunlar ölkənin pulunu, xalqın pulunu, büdcənin pulunu onamına paylayırlar. Azərbaycan futbolu hələ ağ günə çıxmamış, Sokar Gürcüstan futbolunun inkişafına ciddi diqqət ayır. Rəhsən sənə. Rövnə Qəliyev başda olmaqla, Vaqif Əliyev siz və digərlər. Rəhsən rəhbərlərə. Öz xalqımızın ən böyük diqqətə, qayğıya ehtiyacı olduğu halda, ay başdan xarablar. Siz götürüb ölkənin büdcəni pulunu yəni başqa ölkələr dağıdırsınız. 2010-cu ildən Sokar Gürcüstan Futbol Federasiyasının rəsmi sponsorudur, Əhsən. Eyni zamanda Sokar Gürcüstan çempionatının texniki sponsorudur. Burada Əhsən yox. Burada Rövnə Abdullayev və Vaqif Əliyev. Malades. O kinodadır. Bilirsən də Malades nə deyirlər. Coşqun Fərda gündən. Hələ bu harasdır. Gürcüstanın Şahmat Federasiyası da Sokarın üstündə dayanır. Azərbaycanın pullarını ehsan deyibləri sanki. Məmurlar, Rövnəq Abdullayev kimi və Vaqif Əliyev kimi insanlar. Çünki Sokar Azərbaycanda gəlirin, demək olar ki, onurğasıdır. Neft, qazdır, bu haqqısa. Amma çox heyf ki, bunlar dediyim kimi, ehsan deyiblər xalqın malını. Ya bunlar hamısı hamam suyu ilə özlərinə dostdurlar, bunu da deyəm mənə. Eyni zamanda Sokar kim, harda, necə intellektual proqramının da maliyyə təminatçısıdır. Bu veriliş yəqin ki, tanıyırsınız. Gürcüstan Futbol Federasiyasının rəhbəri Zviad Saçinova bildirib ki, Sokar Gürcüstanda futbol infrastrukturu layihələrini reallaşdırmağa və uşaq futbolunu inkişaf etdirməkdə maraqlıdır. Əhsən yenə də sizə. Malades. Vaqif Əliyev, Rövnəq Abdullayev. Əhsən, öz məscidlərimizin borcuna görə, o günlərdə İmam Əli məscidinin borcuna görə qazını kəsdiyiz. İşıqsız, qazsız qoyduz. Nə bilim, Azərbaycanda bir çox məscidləri 3-5 manat aylıq gələ bilər. Allahın evi sayılır bizdə. Sayılır o Allahın evidir. İnsanlar ora Allaha dua etmək üçün ən müqəddəs ev sayılır. İnsanlar ora gedir dua etməyə, Allaha üz tutur, Allaha istahiş etməyə. Siz 5-3 manata görə onu qazın işığını kəsirsiniz, amma erməni kilisələrinə Gürcüstanda pulsuz qaz verirsiniz, Gürcüstanda uşaq futboluna pul verin, bizim uşaqlarımızın pulunu verməyin. Olmaz. Bizim uşaqlar düşməndir, erməni uşaqlardır sanki. Əksinə, bizim uşaq Azərbaycan uşaqlarının pulunu kəsin, verin erməni uşaqları yesin. Gürcü uşaqları futbol oynasın. Əhsən sizə, Sokar, Rövnəq Abdullayev və Vaqif Əliyev. Əhsən sizə.
Sokar Gürcüstanda özünün xeyriyyəçiliyi ilə də seçilir. Azərbaycan neftinin satışından əldə olunan gəlirlər hesabına şirkət 2007-ci ildən üzü bəri bir qonşu ölkənin əhalisinə demək olar ki, pul paylayır. Əhsən, sizin kimi vətən xaini, xalqın düşməni, Rövnəq Abdullayev başda olmaqla Vaqif Əliyev kimlər sokar? Sokar Enerji Georgiyanın özünün saytının xeyriyyəçilik nümunələrinə məlumatlar əks olunub. Lakin həyata keçirilmiş aksiyaların bir çoxunun maliyyə tutumu barədə məlumat verilmir. Məlumatlardan görünür ki, Sokar Gürcüstanda hətta Gürcü Polifonik Musiqi Mərkəzinin saxlanmasına da böyük həvəslə pullar ayırır. Bundan başqa, Suxaşvili 1 Gürcü Milli Balet qrupu da məhz Azərbaycan neftindən bəhrələnir. Dünya iqtisadiyyatı böhran yaşayan dövrdə Sokar müğənni Vaxtan Kikabidze'nin konsertini də maliyyələşdirib. Konserti Sokar tərəfindən maliyyələşdirən incəsənət adamlarından biri də məşhur tenor Placido Domingo'dur. Bu vaxta qədər Sokarın ən böyük maliyyə yardımını Sakartvelo Universitetinə edib. Gürcü jurnalistlərin köməkliyi ilə o da öyrənilib ki, bu təhsil müəssisəsi Mixail Saakashvilinin anasına məxsusdur. Gürcü iqtisadiyyatı yoxdur, Gürcün prezidenti yoxdur. Necə? Bunlar ağırlıdırlar ya, xalqını sevirlər. Nədir bunlar? Gürcüstan prezidentinin anasının müəssisəsini də Azərbaycan nefti maliyyələşdirir. Erməni büdcələrini, nə bilim, kilsələrini də bunlar maliyyələşdirir. Çox qəribə şeydir. Bir dən Azərbaycan xalqını, Azərbaycan, nə bilim, vətəndaşların sokarda işləyənləri 3 mat gündə şikayət gəlir. Xaçmazdan filan belə. İndi onu da biz canlı yayında eləcəyik, çəkəcəyik də sokarın binasının qarşısına şikayətə də gələcəklər. Biz onları da çəkib ictimailəşdirəcəyik. 300 mat maaş verirlər. Onu da ara bir 100-200 kəsirlər. Sonra da etiraz edənləri qovublar işdən. Olsun. Elə tədbirlər var ki, şirkət xərclədiyi vəsaitlə bağlı məlumat açıqlamır. Məsələn, məlum deyil ki, Marneol rayonundakı Sadıqlı qəsəbəsindəki xəstəxananın təmirinə nə qədər vəsait sərf olunub. Bundan başqa Sokar Marneoldakı çay evinin hansı məbləğdə əldə etdiyini və orada aparılan yenidən qurma işlərinə nə qədər vəsait sərf etdiyini açıqlamır. Sokar Gürcüstanın Səhiyyə Nazirliyi ilə sənəd imzalamışdılar hələ əvvəllər. 12-ci ildə Gürcüstanın, 2012-ci ildə Gürcüstanın Sokar Gürcüstanı demək 16 uşaq bağçasının qaz və elektrik enerjisinə görə xərclərinin ödənilməsini öz üzərinə götürmüşdür. Onu da qeyd edək ki, başa daş düşsün Sokar Vaqif Əliyev. Sən başa daş düşsün. Rövnəq Abdullayev. Siz çapıb taladuz elədiniz. Ancaq bir dənə Azərbaycan vətəndaşları sürünməli məhv olmalıdırlar. Onu da qeyd edək ki, Sokar Gürcüstanın ən böyük vergi ödəyicisidir. Daha mənim sözüm yoxdur. Bu 5-ci hissəmizdir. Sokar, Rövnəq Abdullayev, Vaqif Əliyev sizin kimlər sonuna qədər ifşa olunacaqsınız, sonuna qədər təqib olunacaqsınız, sonuna qədər siz tənqid olunacaqsınız. Harada nə eləyirsiniz, nə işləyirsiniz, addımınız belə ictimailəşdiriləcək. Yəni, müqəddəs anlamlar var. Vətən, dövlət, xalq. Bunların büdcə, büdcə də bunların zibil dolanışıdır. Büdcə bu gəlirdir, çıxardır. Bu büdcəni sizə heç kim ixtiyar verməyib ki, ayrı övünə qabında Vaqif Əliyev. Əvvəla bu büdcənin kəm baxmaq olmaz bir manatına belə. Heç kim sizə ixtiyar verməyib ki, büdcənin milyonlarını cibinizə qoyasınız, nə bilim, uşaqlarınız planınız geçsin, xarici ölkələrdə qomkalar açsın, nə bilim, cariyə avtomobillər götürsün, filan eləsin, nə bilim, restoranlarda, barlarda xərcləsin, kimlər nəsə bir evdə qadın dostlarına, nə bilim, kişi dostlarına fərq yoxdur. Villalar, maşınlar alsın, bahalı versin, hədiyələr etsin. Buna heç kimsə imkan vermir Azərbaycan büdcəsini, xalqın haqqını dağıtmağa, talamağa. Və Gürcüstanda, olmasın Gürcüstan olsun başqa bir ölkə. Siz uşaq bağçaları təmir etdirin, siz ölkənin, Gürcüstanın işıq borcu, qaz borcunu ödəyin, siz götürün, nə bilim, universiteti, Saakashvili anasının universitetini, nə bilim, pul ayırın, siz götürün Gürcüstanda Futbol Federasiyasına pul verin, uşaq futbolunu inkişaf elətdirin, Şahmat Federasiyası, dəlisiniz, ya xalqı dəli günə dəli hesab edirsiniz. Ağınızı yığın başınıza nə qədər gec deyil, heç nə etibarlıb arxalanma. O bir məsəl var, loru dilində desək, bir hamam fitəsi kimi gəzir. Heç vaxt ona ağlanmaq lazım deyil. Ən müqəddəs varlıq, ən müqəddəs andam, belə deyək ki, reallıqdan, söhbət müqəddəs Allahdan getir. Ən müqəddəs, toxunulmaz. Xalqdır, vətəndir, büdcədir, dövlətdir, bunları xəyanət etmək olmaz. Rövnə qabdırlar, Vaqif Əliyev.
2 gündür, 1 gündür, 2 gündür mən demək olar ki, AzərTV saytını biz işlətmirdik. AzərTV-ni qalmışdı. Yəni isə vəsiqə kimi istifadə edirdik və yaxud da ki, qalmışdı. Uzun müddətli istifadə, 2 aydan bir, ayda bir dəfə bir yazı atardıq, atmazdıq. Amma 2 gündür, 3 gündür başladım Vaqif Əliyev və Sokar haqqında yazılar atmağa. Yazdım 1-2-3 gedəcəkdir. Uzun müddət atılacaqdı yazılar. Dünən bloklanıb. Bloklanıb, mən serverdə zəng vurdum, soruşdum, maraqlandım. Dedi ki, Əfqan, çox güclü hücumlar olur. Dedim, bilirəm. Vaqif Əliyevin, Sokarın, Rövnəqin adı hallandığı yerdə xakerlər nə var ki? Büdcənin xalqın puludur da. Boş-boşuna, axmaqcasına xərcləyir, dağıdırlar sağa-sola. Xalqa vermirlər. Xakerlərə pul paylayır, pul verib. Bütün istədikləri, kim bunlardan aylıq 12 min manat, bilirəm, ad çəkmirəm burada. Hansı saytdır, 12 min, 500 manat, 300 manat, 1000 manat, 2 min. Hər kəs öz gücünə görə xəyanət edir, hər kəs öz çəkisinə görə xəyanət edir. Öz çəkisinə görə vətənə xidmət etmir, xalqa xidmət etmir. Öz çəkisinə görə vətənə xəyanət, xalqa xəyanət edir. İnsanların marağını satır, öz cibinə təki pul girsin. Kim ki susmur, kim ki danışır, tənqid edilir, onların saytları bloklanır. Fərq yoxdur, biz əlimdən qılınc düşəcək, xəncəri ötəcəm, xəncər olmayacaq, nə bilim, əmur götürəcəm. Bizim ki fərq yoxdur, əlimizdəki silah hansı yolla olacaq. Facebook səhifələri var, sosial şəbəkələr var, YouTube var, filan var, üstünüzə gələcək. Bu yol deyil, xalqın büdcəni talayıb dibinizə və düşmənlərə, erməni kilisələrinə, gürcü məscidlərinə, nə bilim, gürcü federasiyalarına, futbol, nişanı, tərzləməyin, ağlınızı yığın başınıza, özünüzü ya xalqı axmaq yerinə qoymuşsunuz, deyə bilmərəm. Verin məhkəməyə, milyardlar bəs deyil, hələ təzminat istəyir məndən. Mənim sizin kimi quldurlara bir qəpik təzminat verəsi halıdır. Ya ömürlük həbs etdirin, ya da küçənin ortasında güllələndirin. Dünya boldur, onsuz da. Killerlərlə, filanlarla, necə olur xakerlərlə pul verirsiniz, erməni kilsələrlə pul verirsiniz. Killərə pul vermirsiniz siz ki. Nəysə, haralara, kimləri harada necə edirsiniz, necə eləmişsiniz, bunda onlar da yavaş-yavaş danışacaq, kimlər yoxa çıxır filan, nəysə. Diqqətinizə görə təşəkkür edirəm, dəyərli izləyicilər. Zindirvari kimi, büdcəni dağıdırlar, Azərbaycan neft oğurluyurlar, Vaqif Əliyev və Kərim Əliyev kimdir. Kömlükdən çıxardığında kömlüyün pulunu verirlər, gömlüyün. Nə bilim, korrupsiya şikayətini korrupsiyanın pulunu verirlər. Ona ki, başbaq, dəlixan. Neynək, siz yeyin için xalq zülüm çəkdiyiniz neçə illərdir. Xəstələnir, dərman ala bilmirlər, qocalarına nə bilim, çəlik ala bilmirlər, gözləri ağrır, zəifləyir, eynək ala bilmirlər. Borç xərcisində itib batırlar, işıq pulu, qaz pulu, su pulu, diriyib bir yandan cəmatı, pul tapan verəmirlər, siz götürün Azərbaycan haqqı, neftin, qazın, paylayın sağa sola. Allah, belə istəyirsiniz məhkəmə verin, istəyirsiniz, nə deyirsiniz, vicdan, buna ləyaqətli, şərəf, mən maraqlı deyim. Çünki şərəfli, ləyaqətli insan xalqın malına, xalqa, büdcə xəyanət eləmir. Şərəfli, ləyaqətli insan xalqa düşmənçilik eləmir, büdcəni dağıtmır. Diqqətinizə görə bir daha təşəkkür edirəm, dəyərli izləyicilər. Bu 5-ci hissə idi, 6-cı, 7-ci və digər hissələrdə inşallah görüşərik. Bunlardan əl çəkmək olmaz. Bunlar xalqın malını, büdcəni, əl çəkmirlər, talamaqdır. Əl çəkmirlər ki, pis yollardan əl çəkmirlər. Biz nə yaxşılıqdan bunları tənqid etməkdən, xalqı müdafiə etməkdən niyə əl çəkək? Bir daha təşəkkür edirəm.